Cinayət işləndiyi zaman mən birinci bərbərxanada, sonra isə aptekdə olmuşam. Onu artıq heç kim saxlaya bilməz. Raxın deyirəm. Dayanın görüm. Burada nə baş verir? Mənə böyük bir oyun oynadılar, Cümali. Böyük haqsızlığa qarşı böyük mübarizə başlayır. Tənhalıqdan xilas olacağım günü səbirsizliklə gözləyirəm. Onu addım addım izləyəcəksiniz. Zalim filmi, 15 avqust, saat 20-də.